ölkəmizi xaricdə uğurla tanıdan soydaşlarımız arasında son zamanlar adını tez-tez eşitdiyim bir xanım var. Billurə Bernard. Bəs Billurə Bernardın kim olduğunu bilirsinizmi? Buyurun, bu videoda Billurə xanım ilə tanış olun. Billurə Əvəz qızı Bayramova 17 yanvar 1981-ci ildə İsmaillı rayonunun Lahıc qəsəbəsində anadan olub. Orta məktəbi Lahıcda bitirib, ali təhsilini Bakıda alıb. Belə ki, o, Təfəkkür Universitetində İngilis dili, Azərbaycan Dövlət İqtisad Universitetində isə maliyyə istiqaməti üzrə ali təhsil alıb. Daha sonra isə xaricdə təhsil almaq arzusunu gerçəkləşdirərək, İsveç Krallığının Lund Universitetində İqtisadiyyat üzrə magistratura təhsili alıb. 2006-cı ildə tanış olduğu Fransa vətəndaşı Anton Bernard ilə 2011-ci ildə Bakıda ailə qurub. Bir il sonra 2012-ci ildə Fransaya köçürlər. Bir müddət Fransada yaşadıqdan sonra həyat yoldaşının işlədiyi neft şirkəti ona Nigeriyada işləmək təklifini irəli sürür. Anton Bernard iş təklifini qəbul edir və onlar 2013-cü ilin oktyabr ayında Nigeriyaya köçürlər. Hazırda Nigeriyanın Lagos şəhərində yaşayan Bernard ailəsinin 3 oğlu var. Nigeriyada bir çox könüllü təşkilatlarda könüllü kimi işləmiş Billurə xanım ölkəmizlə bağlı bir sıra layihələr həyata keçirir. Hətta orada Azərbaycanın dostları təşkilatını da yaradıb və onun rəhbəridir. Həyat yoldaşından hər zaman dəstək görən Billurə xanımın fəaliyyəti nəticəsində Nigeriyanın televiziya kanallarında ölkəmizlə bağlı maraqlı verilişlər efirə gedir. O, həmin verilişlərdə milli xörəklərimizi hazırlayır, ölkəmizin tarixi, mədəniyyəti haqda məlumatlar verir. Lagos şəhərində keçirilən Banana Mədəniyyət Festivalında və başqa tədbirlərdə Azərbaycan mətbəxini nümayiş etdirir. Nigeriyada öz biznesinə də başlayan Billurə xanım evində xarici vətəndaşlar üçün yemək kursları təşkil edir. Onun bu kursları çox sevilir və tələbat artır. Billurə xanım Küzün Çe Billuha adlı şirkət qurur. Avropada gördüyü bir modeli Nigeriyada tətbiq edir. Belə ki, Avropada bir çox insan evini restoran edərək bişirdikləri yeməkləri müştərilərə təqdim edir. Billurə xanım da Nigeriyadakı evini restoran edib müştəriləri dəvət etməyə başlayır. Restorandan əldə etdiyi gəlirlərlə isə o, Azərbaycanın təbliği ilə bağlı işlər görür. Hətta 2018-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi ilə bağlı Nigeriyada böyük bir konsert proqramı təşkil edib. Billurə xanım sahibkarlıq fəaliyyətindən gələn gəliri hesabına Nigeriyada məktəb də tikdirib. Tikintisinə 2008-ci ildə start verilən, lakin maliyyə problemləri üzündən yarımçıq qalan Nigeriyanın Obite kəndində yerləşən Mayindad adlı orta məktəbin tikintisinin başı çatdırılmasında onun böyük köməyi olur. Billurə xanıma gələcək fəaliyyətində uğurlar.